Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bu günləri qənd elədim. Yəni bu səfər bəhməzlə elədim. Heç nə bundan əvvəlki videolarda paylaşmışdım. Yəni demək istəyirəm ki, belə də eləyə bilərsiniz. Burada fındıq, qoz, bir də kişmiş qatdım. Orada bir dənə yorum yazmışlar. Dünən qaba nə sürtmüsünüz? Yağ sürtürəm, ay ürəyim, kərə yağı. Bax belə eləyirəm, tökürəm. Çoxları yazır məndə alınmır. Burada da şeydir, tavada eləyirəm. Burada da dəydi mənim başıma. Derim videolarda elə görmüşdüm, elə eləyirlər. Zarafat içində, yəni bir məni tanıyan tanıyır, mən necə insanam. Çox sadayam, valla paxıllıq yoxdur ürəyimdə. Heç kimin arxasıca danışmıram, heç kimlə işim yoxdur, Allah haqqı. Bu həyatda Allahdan başqa heç kimdən qorxmuram da, yəni ona görə məni sevən itaq məni belə də sevir. Yəni mən də o bəziləri kimi necə bilirəm elə paylaşıram. Heç kimlə qabağa getmir, heç kim şey eləmir, heç kim də heç kimlə özündən heç nə aparmaz. Düzdür dostlar. Kim mənə xoşu gəlmir, baxmasın ay bacı. Məcbur deyil ki. Yazırsınız ağza gələni yorumlarda, görürəm də məni sevənlər sizə cavab verir. Bu reseptlə kim istəsə eləsin, bəhməzlə elədim. Çox dadlı alındı. Buyurub bu reseptlə eləyin. Əvvəlki videoda paylaşmışam resepti. Nüş olsun yeyənlərə, öpürəm sizi, məni sevənlər. Yaxşı ki var, Allah sizi qorusun.